Bugün xanımlarımıza həyat qurtaran test PAP-smir, PAP-test barəsində məlumat vermək istəyirəm. PAP-smir və ya PAP-test uşaqlıq boyunun xərçəng günü və xərçəng xəstəliklərinin diaqnostikasında çox önəmli skrining testidir. PAP-smir testi ginekoloji stolda menstrual siklin 7-10-cu günü, yəni tam menstrual qan dayandıqdan sonra heç bir vaginal tablet və yaşam istifadə etmədən və ən azı 2 gün cinsi pəriz qorunmaqla aparılmalıdır. PAP test aparılmalıdır ildə bir dəfə. Əgər 3 il müddətində xəstədə PAP patoloji olaraq heç bir problem görsənmirsə, çıxmırsa, PAP testi müayinəsini 2 ildən bir aparırıq. Yox, əgər PAP testin nəticəsi həkimi qane etmirsə və hər hansı bir patoloji bir durum varsa, mütləq şəkildə müayinə genişləndirilməli, kolposkopiya və biopsiya aparılmalıdır. İldə bir dəfə PAP testinizi etdirməyi unutmayın.